Azərbaycanın yeni inkişaf strategiyası, Prezident İlham Əliyevin uğurlu xarici siyasəti, beynəlxalq aləmdə artan nüfuzumuz və nəhayət xalqın rifahı naminə aparılan sosial islahatların yeni mərhələsi. Daha ətraflı bugünkü proqramda. Azərbaycan Avropa üçün vacib tərəfdaşdır. Prezident İlham Əliyevin Belçikaya səfərinin mühüm məqamları. Bugün Avropa İttifaqı-Azərbaycan əlaqələrinin biz hər tərəfli şəkildə inkişaf etdiyini əminliklə deyə bilərik. Avropa İttifaqı ilə imzalanması gözlənilən tərəfdaşlıq sazişində nələr nəzərdə tutulur? Bizim üçün ən vacibi bizim maraqlarımıza cavab verən bir sazişin əldə olunması, bu saziş üzrə razılığa gəlinməsi məsələsidir. Azərbaycan iqtisadiyyatına investisiya yatıranlar arasında Avropa İttifaqı ölkələri üstünlük təşkil edir. Avropa ölkəmizə niyə bu qədər maraq göstərir? Prezident İlham Əliyev növbəti dəfə Avropadan dünyaya səsləndi. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ölkəmizin ərazi bütövlüyü çərçivəsində həll olunmalıdır. Avropada yaşayan azərbaycanlılar Prezident İlham Əliyevin Belçikaya səfərini xüsusi coşqu ilə qarşıladılar. İlham Əliyevin dərin islahatları dövlətin qüdrətini artırır, əhalinin firavan yaşamasına şərait yaradır. Biz elə islahatların növbəti mərhələsinin başlanğıcındayıq. Prezidentin istifadəyə verdiyi şpris zavodunun məhsulları özümüzü tam təmin edəcək, xaricə də satılacaq. Bir neçə il bundan əvvəl bu zavodun yaradılmasını bəlkə biz təsəvvür edə bilməzdik. Cəmiyyətin bütün təbəqələrini əhatə edən dövlət qayğısı mədəniyyət və incəsənət sahəsindən də yan keçmir. Hər sahədə olduğu kimi mədəniyyətdə də, incəsənətdə də çox böyük işlər görülür. Kənd təsərrüfatının inkişafı prioritet sahələrdən biridir. Prezident İlham Əliyevin əsas məqsədi ərzaq təhlükəsizliyini təmin etməkdir. Azərbaycan müstəqil xarici siyasət yürüdür. Beynəlxalq norma və prinsiplərə uyğun olaraq xarici dövlətlərlə və təşkilatlarla bərabər hüquqlu, qarşılıqlı əlaqələr qurulur. Bu baxımdan ölkəmiz nüfuzlu təşkilatlardan biri olan Avropa İttifaqı ilə münasibətlərə böyük önəm verir. Azərbaycan Avropa İttifaqının bir çox proqramlarında fəal iştirak edir və mühüm tərəfdaş kimi qəbul olunur. Etiraf etmək lazımdır ki, ölkəmizin geostrateji mövqeyi Avropa İttifaqına üzv olan dövlətlərin bizə marağını daha da artırır. Ötən həftə Prezident İlham Əliyevin Brüssel səfəri bu baxımdan Azərbaycan-Avropa İttifaqı münasibətlərinə bir daha müsbət töhfəsini verdi. Avropa İttifaqı ilə Azərbaycan arasındakı münasibətlərin inkişafında dövlətimizin başçısının 2017-ci ilin əvvəlində Avropa İttifaqının mənzil qərargahına səfəri, Avropa İttifaqının prezidenti Donald Tusk ilə apardığı müzakirələri xüsusilə qeyd etmək istəyirik ki, bu Avropa İttifaqı-Azərbaycan əlaqələrində yeni bir səhifənin açılmasına imkan yaratmış oldu. Və bu prosesin də elə məntiqi davamı kimi keçən ilin yayında Azərbaycanla Avropa İttifaqı arasında əməkdaşlığın prioritet istiqamətlərini özündə ehtiva edən tərəfdaşlıq prioritetləri sənədi imzalandı ki, burada da Avropa İttifaqı tərəfindən Azərbaycan ərazi bütövlüyünə, suverenliyinə dəstək ifadə olunmaqla bərabər əməkdaşlığımızda prioritet istiqamətlər, Cənub Qaz dəhlizi, connectivity, yəni bağlılıqlar, humanitar, siyasi və digər məsələlər də qeyd olunmuşdur. Ona görə də bugün Avropa İttifaqı-Azərbaycan əlaqələrinin biz hər tərəfli şəkildə inkişaf etdiyini və qarşılıqlı, faydalı maraqlar prinsipi əsasında cərəyan etdiyini əminliklə deyə bilərik. Azərbaycanla Avropa İttifaqı arasında imzalanacaq yeni sazişdən sonra siyasi əlaqələrlə yanaşı iqtisadi münasibətlərin də yeni inkişaf istiqamətləri müəyyənləşəcək. Bir sözlə, Avropa İttifaqı ilə mühüm sazişin imzalanması ərəfəsində Prezident İlham Əliyevin Brüssel səfəri Azərbaycanın beynəlxalq münasibətlər sistemində yerini və rolunu siyasi-hüquqi baxımdan daha da möhkəmləndirdi. Bir daha bəlli oldu ki, Avropa İttifaqı da yeni sazişin imzalanmasında maraqlıdır və bu sənədin hazırlanması ilə iki tərəfli münasibətlər bir çox sahələrdə yeni inkişaf mərhələsinə qədəm qoyacaq. Və bugünkü gündəliyimizdə duran vacib məqamlardan biri də Avropa İttifaqı ilə Azərbaycan arasında tərəfdaşlıq haqqında yeni saziş layihəsidir ki, biz bərabər hüquqlu tərəf olaraq Avropa İttifaqı ilə bu məsələdə də dialoqumuzu və müzakirələrimizi davam etdiririk. Bu danışıqlar 3 istiqamətdə aparılır. Birinci istiqamət siyasi və təhlükəsizlik istiqamətidir. İkinci istiqamət iqtisadi məsələlər, iqtisadi və ticarət məsələləri. Üçüncü istiqamət isə sektoral əməkdaşlıq adlanır. Yəni müxtəlif sahələrdə Avropa İttifaqı ilə Azərbaycan arasında
arasında mövcud olan əməkdaşlıq münasibətlərindən bəhs eləyir. Və sazişin mətnin böyük hissəsi, demək olar ki, 90%-dən çoxu belə rəqəmlə desək, razılaşdırılıb. Yerdə qalan məsələlər üzərində danışıqlar davam etdirilir. Lakin burada sazişin nə vaxt imzalanması, yəni vaxt məsələsi böyük bir əhəmiyyət kəsb eləmir. Bizim üçün ən vacibi keyfiyyət məsələsidir və bizim üçün ən vacibi bizim maraqlarımıza cavab verən bir sazişin əldə olunması, bu saziş üzrə razılığa gəlinməsi məsələsidir. Avropa İttifaqı Azərbaycanın əsas ticarət tərəfdaşıdır. Təşkilatın üzv dövlətləri ölkəmizdə aparıcı sərmayəçi qismində çıxış edirlər. Bugün Avropa İttifaqı xarici ticarət dövriyyəmizdə təxminən 42%-lik paya malikdir. Həmçinin təşkilat Azərbaycanda ən böyük investordur. Azərbaycan iqtisadiyyatına investisiya yatıranlar arasında Avropa İttifaqı ölkələri üstünlük təşkil edir. Məsələn, bugün Azərbaycanda ittifaqa üzv olan ölkələrin 1500-dən çox şirkəti fəaliyyət göstərir. Azərbaycan Montenegro, Bolqarıstan, Albaniya, Macaristan kimi ölkələrə iri həcmli investisiyalar qoyur. Bu ölkələrin iqtisadiyyatına töhfə verir. Eyni zamanda Dövlət Neft Fondu İngiltərə və Avstriya paytaxtında daşınmaz əmlaka böyük yatırımlar edir. Sözsüz ki, bu sərmayələrin əsas məqsədi vasitələrdən düzgün istifadə etməklə milli iqtisadiyyatımız üçün güclü kapital bazası yaratmaqdır. Həmin ölkələr də bu iqtisadi işbirliyindən kifayət qədər fayda götürürlər. Eyni zamanda Azərbaycan etibarlı iş ortağı kimi daha böyük, geniş miqyaslı layihələr çərçivəsində işləməyə dəvət edilir. Azerbaijan and European Union partnership could be described as strategic. Avropa İttifaqı və Azərbaycan arasındakı tərəfdaşlıq strateji xarakter daşıyır. Azərbaycanın Avropa İttifaqı ilə həm şərq tərəfdaşlığı proqramı çərçivəsində, həm də ikitərəfli formatda olan sıx əməkdaşlığı xüsusi vurğulanmalıdır. Siyasi dialoq, yüksək səviyyəli görüşlər və birgə layihələr bunun göstəriciləridir. Avropa İttifaqı və Azərbaycan arasında danışıqlar çox vacib bir mərhələyə qədəm qoyub və hər iki tərəf münasibətlərin bütün aspektlərini əhatə edən, habelə həm Avropa İttifaqı, həm də Azərbaycan vətəndaşlarına fayda verəcək yeni müqavilənin imzalanmasına nail olmaq üçün səylər göstərir. Prezident İlham Əliyev və Avropa İttifaqı Şurasının prezidenti Donald Tuskun bu dəfəki görüşü Azərbaycan-Avropa İttifaqı tərəfdaşlıq əlaqələrinin gələcək inkişafı üçün əlbəttə ki, yeni imkanlar açacaq. Bugün həqiqətən də Azərbaycan Avropanın enerji təhlükəsizliyinə mühüm töhfə verən ölkədir. Azərbaycan-Avropa İttifaqı ilə nəqliyyat sahəsində də uğurlu əməkdaşlıq edir. Ölkəmiz Şərq-Qərb beynəlxalq nəqliyyat dəhlizinin reallaşmasında mühüm rol oynayır. Azerbaijan made a valuable contribution to the development of partnership. Azərbaycan bu tərəfdaşlığın inkişafına, xüsusən enerji və nəqliyyat əlaqələrinin inkişafına qiymətli töhfələr verib. Azərbaycanın Avropanın enerji təhlükəsizliyinə verdiyi töhfələr çox əhəmiyyətlidir və dəyərlidir. Həmçinin mən Azərbaycanın Şərq-Qərb nəqliyyat dəhlizinin həyata keçirilməsindəki vacib rolunu və ölkənin Avropa İttifaqı ilə nəqliyyat sahəsində uğurlu əməkdaşlığını vurğulamaq istəyirəm. Avropa İttifaqı Azərbaycan üçün vacib ticarət tərəfdaşıdır və Avropa İttifaqının üzv dövlətləri Azərbaycanın əsas investorlarıdır. Digər tərəfdən Azərbaycan da bir investor kimi Avropa ölkələrinə mühüm rol oynayır. Avropa İttifaqı ilə sıx əməkdaşlıq və ortaq strateji layihələrin inkişafı Azərbaycanın Avropa İttifaqının regiondakı əsas tərəfdaşı olduğunu göstərir. Avropa İttifaqı Azərbaycanla münasibətləri və əlaqələri yüksək dəyərləndirir. Ölkəmiz Avropa İttifaqı üçün etibarlı, məsuliyyətli tərəfdaşdır və Azərbaycanın regiondakı rolu yüksək qiymətləndirilir. Çünki mövcud münasibətlər hər şeydən əvvəl bərabər hüquqlu və qarşılıqlı faydalı əməkdaşlığa əsaslanır. Göründüyü kimi münasibətlərin davam və inkişaf etdirilməsi Avropa İttifaqı üçün xüsusi əhəmiyyət daşıyır. Azərbaycan Cənubi Qafqaz regionunda güc mərkəzidir və mühüm strateji üstünlüklərə sahibdir. Odur ki, Azərbaycanla əməkdaşlıq Avropa üçün siyasi və iqtisadi perspektivlər baxımından əhəmiyyətlidir. Azərbaycanın şərq tərəfdaşlığı ölkələri ilə münasibətlərinə gəlincə, rəsmi Bakının mövqeyi aydındır. Avropa İttifaqı və onun üzvləri daxil olmaqla, şərq tərəfdaşlığında iştirak edən bütün tərəflər
ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığı prinsiplərini tam şəkildə dəstəkləməli və onlara əməl etməlidir. Azərbaycan tərəfi öz mövqeyini ifadə elədi ki, əgər geniş sənəd olacaqsa bu, əlbəttə ki, şərq tərəfdaşlığının iştirakçı ölkələrinin marağında olan və prinsipial xarakter daşıyan məsələlər burada öz əksini tapmalıdır. Necə ki, bundan öncəki şərq tərəfdaşlığının samitlərinin nəticəsində qəbul olunmuş yekun bəyanatlarında bu məsələlərə yer ayrılır. O cümlədən ən vacib məqamı isə, hansı ki, burada ərazi bütövlüyü məsələsindən bağlı bəzi spekulyasiyalara yer verilir, bu sənəddə şərq tərəfdaşlığının bundan öncə keçirilmiş zirvə toplantılarının yekununda qəbul olunmuş sənədlərə istinad getdi. Xatırlatmaq istərdim ki, şərq tərəfdaşlığının bundan öncə keçirilmiş bütün zirvə görüşlərinin nəticəsində qəbul olunmuş yekun bəyanatlarda isə şərq tərəfdaşlığı ölkələrinin, yəni bütün şərq tərəfdaşlığı ölkələrinin, o cümlədən Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə hörmət ifadə olunmuşdur, dəstək ifadə olunmuşdur. Beynəlxalq səviyyəli elə bir tədbir yoxdur ki, Prezident İlham Əliyev Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsini İrəvanın işğalçı siyasətini önə çəkməsin. Dövlət başçımız bu dəfə də şərq tərəfdaşlığı ölkələrinin dövlət və hökumət başçıları qarşısında qətiyyətli çıxış etdi. Biz bir daha Azərbaycan prezidentinin sərt mövqeyini gördük. İlham Əliyev Ermənistanın işğalçı siyasətini elə birbaşa Paşinyanın da iştirak etdiyi tədbirdə pislədi. Dövlət başçımız həmçinin Azərbaycanın mövqeyini dünyaya bəyan etdi. Münaqişə yalnız beynəlxalq hüququn norma və prinsiplərinə uyğun şəkildə, BMT Təhlükəsizlik Şurasının qətnamələri əsasında Azərbaycanın ərazi bütövlüyü, suverenliyi və sərhədlərinin toxunulmazlığı çərçivəsində həll olunmalıdır. Münaqişənin həlli üzrə illər boyu aparılan danışıqlarda əsas elementlər, əsas məqamlar hansıdır? Bu da bəllidir. Bugün yalnız əsas vacib məsələ işğalçı ölkənin, yəni Ermənistanın bu məsələdə konkret siyasi iradə göstərməsidir. Siyasi iradə olarsa, münaqişənin həllində də beynəlxalq sənədlərlə, yəni beynəlxalq təşkilatların qəbul elədiyi sənədlərdə qeyd olunduğu kimi, işğalçı qüvvələr Azərbaycanın işğal olunmuş ərazilərindən çıxarılarsa və bu ərazilərə didərgin salınmış azərbaycanlılar geri qayıdarsa, yalnız bundan sonra konkret irəliləyiş əldə olunacaq və bölgədə sülh, əminəmanlıq və təhlükəsizlik bərpa olunacaq. Ötən həftə Belçikaya səfəri çərçivəsində Prezident İlham Əliyev Azərbaycanın bu ölkədəki səfirliyinin yeni binasının açılışında iştirak edib. Ümumiyyətlə, Azərbaycanın xarici siyasəti dövlətimizin milli maraqlarına və beynəlxalq hüququn prinsip və normalarına əsaslanır. Azərbaycan Prezidenti İlham Əliyevin Brüsselə səfəri də bu yanaşmanın ən bariz nümunəsidir. Azərbaycan-Avropa İttifaqı əlaqələrinin uğurla inkişaf etdiyi bir vaxtda ölkəmizin Belçika ilə münasibətlərinin genişlənməsi xüsusi önəm daşıyır. Cənab Prezident, Avropaya xoş gəlmisiniz. Cənab Prezident, sizi salamlayırıq. Bu şüarları ötən həftə Prezident İlham Əliyevin Belçikaya səfərini xüsusi coşku ilə qarşılayan Avropada yaşayan azərbaycanlılar səsləndiriblər. Həmvətənlərimiz Brüsseldə dövlət başçımızı qarşılama və ona dəstək aksiyası keçiriblər. Aksiyaya Almaniya, Hollandiya, Macaristan, Belçika, Fransa və digər Avropa ölkələrində fəaliyyət göstərən Azərbaycan diaspor təşkilatlarının rəhbərləri və üzvləri qoşulublar. Soydaşlarımız Azərbaycan prezidentini və onun siyasi kursunu daim dəstəklədiklərini bəyan ediblər. Prezident İlham Əliyevin apardığı islahatlar vətəndaşların sosial vəziyyətinin daha da yaxşılaşmasına xidmət edir. Əsas hədəf iqtisadi sahədə islahatları yenə davam etdirmək və insanların maddi rifahını yüksəltməkdir. Azərbaycan Prezidentinin də dediyi kimi, iqtisadi islahatlar büdcə gəlirlərinin artmasına səbəb olub və gəlirlər əhalinin müxtəlif təbəqələrinin sosial təminatına yönəldilib. Bugün biz daha böyük enerji layihəsini icra edirik və əminəm ki, uğurla başa vuracağıq. Biz Azərbaycanı nəqliyyat mərkəzinə çevirmişik. Baxmayaraq ki, açıq dənizə çıxışımız yoxdur və bu sahəyə qoyulan sərmayə, gələcəyə qoyulan sərmayədir. Çünki bundan sonra Azərbaycan bəlkə də 10 illiklər, 100 illiklər ərzində tranzit imkanlarından istifadə edərək öz büdcəsini artıracaq və Azərbaycana daxil olacaq vəsait sadəcə olaraq coğrafi vəziyyətdən və tranzit imkanlardan asılı olacaqdır. Dövlət başçımız bütün bunlarla kifayətlənmir, islahatları daha da genişləndirmək və
yeni sahələri əhatə etdirmək əzmindədir. Yəni, sosial sahədə həyata keçirilən islahatlar bununla bitməyəcək və ehtiyacı olan təbəqə daim diqqət mərkəzində olacaq. Bütün bunlar bir daha sübut edir ki, dövlətin siyasətinin mərkəzində hər zaman xalqın rifahı dayanır. Dərin islahatlar həm dövlətin qüdrətini artırır, həm də əhalinin firavan yaşamasına şərait yaradır. Bizim əsas vəzifəmiz gələcəyə baxışımızdır. Biz necə inkişaf etməliyik, hansı yollarla inkişaf etməliyik? Bir şeyə qətiyyətlə deyə bilərəm ki, əldə edilmiş uğurlarla biz kifayətlənməməliyik. İqtisadi sahədə aparılan islahatlar hər bir vətəndaşın həyatında öz əksini tapmalıdır və tapır. Çünki biz nəyin hesabına əmək haqları, pensiyaları, müavinətləri artırırıq? Ona görə ki, daha da səmərəli işləyirik, ona görə ki, büdcə daxil olmaları artır və artacaq. Biz elə islahatların növbəti mərhələsinin başlanğıcındayıq. İqtisadiyyatın bütövlükdə inkişafının son məqsədi vətəndaşın daha yaxşı yaşaması təmin etməkdir. Çünki həm təhsil, həm səhiyyə, həm təhlükəsizlik xidmətlərinin də mənbəyində iqtisadiyyatın inkişafı durur. İqtisadiyyat inkişaf etməzsə, dövlət varlı olmazsa, dövlətin gəlir mənbələri olmazsa, bayaq daha öncə adını saldığım xidmətləri təmin edilməsi kifayət qədər çox çətin olardı. Ona görə iqtisadiyyatın inkişafı, iqtisadiyyatda həyata keçirilən islahatlar, bütövlükdə bir islahatların sürətli olması və islahatlara cənab prezidentin özünün şəxsən başçılıq etməsi Azərbaycanda son nəticədə əldə olunan yeni və əlavə gəlirlərin daha çox vətəndaşa istiqamətlənməsi kimi bir siyasəti müşahidə edirik. Çünki bildiyiniz kimi Azərbaycanda islahatların son nəticələrindən biri iqtisadiyyatın şəffaflaşmasıdır. Bugünkü uğurlardan danışanda gərək keçmişimizi də unutmayaq. Bir məqamı xüsusi vurğulamaq lazımdır. Əgər 90-cı illərin əvvəllərində ölkəmiz ağır durumda olanda, xüsusilə müharibə şəraitində yaşadığımız vaxtlarda tibbi ləvazimatları humanitar yardım kimi alırdıqsa, bugün Azərbaycan bu sahədə də uğurlara imza atır. Artıq Azərbaycanda şpris zavodu fəaliyyətə başlayır. Yəni biz səhiyyə sistemində istifadə olunacaq şprisləri və digər bu kimi ləvazimatları özümüz istehsal edəcəyik. Beləliklə, ölkəmiz bu sahədə də idxaldan asılılığı aradan götürəcək. Ötən həftə Azərbaycan Prezidenti İlham Əliyevin açılışını etdiyi şpris zavodu yeni iş yerlərinin yaradılması baxımından da vacibdir. Bu zavod bir daha Prezidentimizin apardığı siyasəti əks etdirir. Birincisi, ölkədə çox gözəl biznes mühiti var. İkincisi, insanlar yeni iş yerləri qazanır. Üçüncüsü, nəinki idxaldan asılılıq azalır. Əksinə, bu zavodun tibbi məhsulları Azərbaycan brendi kimi xarici ölkələrə də ixraz ediləcək. Amma bu, hamısı deyil. Hazırda böyük dərman preparatları zavodu tikilir. Bütün bunlar daha çox iş yerləri, dərman preparatlarının idxalından asılılığın azalması deməkdir. Hər bir yeni müəssisənin açılışı məni sevindirir, çünki hər bir müəssisənin açılışı yeni iş yerləri deməkdir. Və burada mənə verilən məlumata görə ilkin mərhələdə 30, ondan sonra isə 150 yeni iş yeri yaradılacaq və beləliklə işsizliklə bağlı olan problemlər burada öz həllini tapacaq. Dinamik inkişafa nail olmaq üçün qeyri-neft sektorunun xüsusi yeri var və rolu var. Və bu məsələ ilə biz çox ciddi məşğuluq və nəticələr də göz qabağındadır. Bir neçə il bundan əvvəl bu zavodun yaradılmasını bəlkə biz təsəvvür edə bilməzdik. Prezident İlham Əliyevin diqqət və qayğısı cəmiyyətin bütün təbəqələrinə əhatə edir. Bu baxımdan mədəniyyət və incəsənət sahəsinə verilən önəm xüsusi əhəmiyyət daşıyır. Dövlətin qayğısı incəsənətimizi daha da inkişaf etdirir, sənət adamlarını yeni yaradıcılığa ruhlandırır. Eyni zamanda musiqimizin, mədəniyyətimizin beynəlxalq aləmdə təbliği sahəsində də uğurlar əldə edilir. Bir sözlə, ölkəmiz bütün sahələrdə inkişaf edir. Şəhərlərimiz gözəlləşir, insanların rifahı yüksəlir. Bu inkişaf tanınmış sənətçilərin, ziyalıların da diqqətindən yayınmır. Prezident İlham Əliyevin siyasəti mədəniyyət xadimləri tərəfindən yüksək qiymətləndirilir və məmnunluqla qarşılanır.
Mövzunu xalq artisti, tanınmış pianoçu Murad Hüseynovla davam edirik. Hər sahədə olduğu kimi mədəniyyətdə də, incəsənətdə də çox böyük işlər görülür. Və indi dünyada elə yer yoxdur ki, bizim musiqimiz, bizim milli irsimiz, muğamımız, aşıq sənətimiz, klasik musiqimiz orada səslənməsin. Əlbəttə ki, bizim çox gözəl şəhərimizdir, çox gözəl ölkəmiz var. Və bu gözəl paytaxtımızda bir neçə festivallar keçirilir. Və o qeyd etmək istəyən ki, Beynəlxalq Muğam festivalı, sonra Qəbələdə keçirilən bir çox regionlarımızda yüksək səviyyədə festivallar keçirilir. Əlbəttə ki, bu çox böyük rol oynayır və biz bu hamısı əlbəttə ki, cənab prezidentimizin və birinci vitse prezidentimizin Heydər Əliyev fondunun prezidenti Hürmətli Nərimanxan Aliyevanın diqqət və qarşısının nəticəsində mümkün olmuşdur. İncəsənət adamlar, biz onlara çox minnətdarıq. Çünki muğam bizim milli irsimiz indi özünün intibah dövrünü yaşayır. Və heç vaxt muğama belə bir diqqət verilməmişdir. Başqa ölkələrdə olarkən və böyük məmuniyyətlə və sevinclə ölkəmizə, doğma ölkəmizə, doğma şəhərimizə qayıdarkən əlbəttə ki, biz o fərqini görürük, fəxr edirik. Ölkəmiz təhlükəsizliyin və sabitliyin adası kimi tanınır. Və bütün dünyada mən görüşdüyüm musiqiçilərlə kim Bakıda olmuşdu, onu hamı etiraf edir. Və gözəl ölkəmiz gündən günə inkişaf edir. Şəhərimiz gözəlləşir, abadlaşır. O, əlbəttə ki, bizi çox sevindirir və biz möhtərəm prezidentimizə çox minnətdarıq. Prezident İlham Əliyevin iqtisadi siyasətinin başlıca məqsədlərindən biri də qeyri-neft sektorunu inkişaf etdirməkdir. Bu sırada kənd təsərrüfatının inkişafı ölkəmizdə prioritet sahələrdən biri kimi müəyyənləşib. Göstərilən dövlət dəstəyi nəticəsində kənd təsərrüfatı məhsullarının ixrac potensialının artırılmasına geniş imkanlar yaranıb. Aqrar sahəyə qoyulan investisiyaların həcmi artıb. Hər il ölkəmizdə qida sənayesi və kənd təsərrüfatı sərgilərinin keçirilməsi bu siyasətin bariz nümunəsidir. Yeri gəlmişkən, ötən həftə Bakı Expo mərkəzində keçirilən qida və kənd təsərrüfatı sərgiləri ilə Prezident İlham Əliyev də tanış olub. Əlbəttə ki, Prezidentimizin bu siyasəti ölkədə ərzaq təhlükəsizliyinin təmin edilməsi baxımından mühüm əhəmiyyətə malikdir. Bu səbəbdən kənd təsərrüfatı sahəsinə, bu sahədə çalışanlara və fermerlərə dövlət qayğısı göstərilir. Prezident İlham Əliyevin tapşırığına əsasən fermerlər müasir kənd təsərrüfatı texnikası ilə təchiz edilir, onlara subsidiyalar yanacaq, gübrə, güzəşli şərtlərlə verilir. Ən əsası isə fermerlər torpaq vergisi də daxil olmaqla bütün vergilərdən azad olunublar. Bütün bunlar kənd təsərrüfatının inkişafı üçün böyük dəstəkdir. Kənd təsərrüfatının bütün sahələrinə Cənab Prezidentimiz ölkə başçısı tərəfindən yüksək kömək olunur, fermerlərə dayaq olunur, fermerlər üçün mümkün şərait yaradılır. Onun hesabına da son illər bütün sahələrdə məhsuldarlıq artıb. Hər il 100-150 hektar civarında pambıq əkirəm, əlavə taxıl əkirəm, yonca da əkirəm. Demək olar ki, həmişə yüksək məhsuldarlığım olub. Xüsusilə son dövrlər pambıqçılığa xüsusi bir qayğı hiss olunur. Böyük stimul verir, inkişaf var, irəliləyiş var, məhsullarımız artır, iş yeri. Əzizə pambıqçılıq ən böyük əmək tutumlu bir sahədir. İnsanlar işləyirlər, yaxşı pul qazanırlar, özümüzə kifayət qədər pul qazana bilirik. Bu, aqrar sahəni irəli aparacaq.
Mən əminəm ki, bir neçə ilə, deyək ki, Azərbaycanda aqrar sahə Türkiyədə həkimi, deyək ki, ortalama təqribi rəqəm 50 sentineri hektara 5 ton pambıq əldə edəcək. Son illərdə Azərbaycan Respublikasında şəxsən prezidentin özünün göstərişinə əsasən qeyri-neft sektoruna olunan qayğı bu çox böyük inqilabdır. Bu vaxta qədər biz nə qədər bundan qabaq ömrümüz olub, nə qədər işləmişik, bugünkü işi biz o qədər belə bir tədbiri görməmişik. Bu böyük qayğı, bu böyük investisiya qoyuluşu Azərbaycanın ümumi xalqına da xeyirdir, o sahədə çalışanlara da xeyirdir. Dövlətimiz kənd təsərrüfatının bütün sahələrində olduğu kimi toxumçuluğun da, taxıl toxumçuluğunun da inkişafına böyük diqqət göstərir. Adi bir faktdir, bu sərginin özü gələcəkdə taxılçılığın inkişafına öz müsbət təsirini göstərəcəkdir. Mən bütün fermerlər adından, kənd təsərrüfat işçilərinin adından, dövlət başçısına, hörmətli prezidentə öz təşəkkürümü bildirirəm. İndiki halda fermer və yaxud sahibkar istənilən kənd təsərrüfatı texnikasını alarkən 20% ilkin ödəniş etməklə həmin texnikanın sahibi olur və ilkin məbləğin 40%-ni dövlət ödəyir. Qalan 40%-i 60 ay müddətində bərabər şəkildə bölünərək kredit şəklində müvəkkil banklar tərəfindən rəsmiləşdirilir. Azərbaycan Prezidentinin dünyaya nümunə ola biləcək geniş miqyaslı islahatlarını beynəlxalq təşkilatlar da maraqla izləyir. Bir daha xatırlatmaq yerinə düşər ki, ölkəmizə verilən qiymət Dünya Bankının Doing Business 2019 hesabatında öz əksini tapıb. Azərbaycan 190 ölkə arasında 32 pillə irəliyərək 57-ci pillədən 25-ci yerdə qərarlaşıb. Bu, çox böyük göstəricidir. Bu, ölkəmizdə aparılan islahatlara, iqtisadi inkişafa, tərəqqiyə dünya miqyasında verilən qiymətdir. Bütün bu uğurların müəllifi isə təbii ki, dövlət başçımızdır. İslahatçı və qurucu İlham Əliyev. Bugünlük bu qədər. Gələn həftə yenə görüşərik.